Doğru Production təqdim edər. Davam ya tamam şovsunda mehbareye qəhət olan məbləğ. Şans azdır sizdə. Açılan çantaların yaşatdığı dözülməz gərginlik və xəyal qırıqlığı. Bu kişi falçıdır. Dörd övlad anasının ümidlərini puça çıxaran bank təklifi. Mən bu məbləği riskə ata bilməzdim. 7 may, saat 18-də o qədər mən qorxuram, həyəcanlanıram ki. ATV-də qərar veriləcək. Xata oradan gələcək. Davam ya tamam. Sponsorlar: Kapital Bank, Baxsel.